sabahınız xeyir olsun dəyərli futbol sevərlər. Qolkiqa 2024 yay mövsümündə ilk turda günə daha bir qarşılaşmasında bir yerdəyik. Sparta B komandası ilə region komandası sizə gəlir. Hər komandaya uğurlar arzu edirik. Güclü olan qalib olsun. İlk turda iki qarşılaşma Dinamo komandası ilə Polestar komandası arasında baş tutmuşdu. Dinamo komandası 3-1 hesabı ilə rəqibinə qalib gəldi. Daha sonra 2-4-da ikinci oyunumuz Savic komandası ilə Uğur komandası arasında baş tutdu. Çox maraqlı keçən bir oyun sonrası Savic komandası 5-4 hesabı ilə rəqibinə qalib gəlir. Son dəqiqə qolu ilə fərqləndilər. Rəqibinə söylədilər. İndi isə məhz 2-4-da Sparta B komandası ilə region komandasını izləyirik. Maraqlı bir oyun bizi göstərir. Firodi. Firodi. Hazır. Faik. Ceyhun'a doğru. Kemal. Faik'den ötürmeye Ceyhun'un işi görmektedir. Firodi. Fazi. Ortadan təzyiq var, zərbə. Toxunuş var idi, çünki zərbə olacaq. Ceyhun. Ceyhun. Zərbə. Eminlər. Çəkəyə düşmə mümkün olmadı. Varaydı. Hayır. Kafa şu arada köşe zərbə alacaq. Orta qaldı, orta qaldı. Vigar. Emin. Ceha. Geç onu. Top et geç orka. Hazır. Hala başla başla. Firodin, Faik. Eyni ötürməsi keçmədi Firodin. Ana girmişdi Ceyva. Kemal, Faik. Firodin. Cinadə eşili Ceyva. Zərbə! Faik, Celal'da kaldı top. Uzun çok, çok deli, köleyi bir. Bence sarı. Oyun. İnşa, yakşam kar. Kahtan kenara, sonra yüzüne bir. İnşa. Etraza görə kimi? Bu ki orada yazmışam. Yaşıl keçsin. Adı nədir? Qazı.
da ki, həm Cəlala, həm də Vüqar Sarıvəyə cəzalandırdı. Cəlala qayda pozuntusuna görə, Vüqar isə hakimə qarşı etiraza görə Sarıvəyə cəzalandırdı. Faiq. Nurlan, ara pası yaxşı alandı. Orada da zərbə çəkləri. Nurlan tamamladı. Hesab açmağa nail oldu Nurlan. Hesab 1-0 oldu. Region komandası 1, Sparta B komandası 0 gol. Nurlana gəldi. Fazil. Fazil topladı. Düz dostluq əməldə şəhər zərbə Fazildə. Bərabərlik qola. Fazildən gəlir. İki turda. Daha bir möhtəşəm bir gol. Hesab 1-1 oldu. Region komandası 1, Sparta B komandası 1. Hesabı Nurlan atsa və Fazil hesabı bərabərləşdirməyə nail olur. Möhtəşəm bir zərbə ilə yadda qaldı. Düz 9-luğa zərbə indirmişdi. Cəmal. Cəmal Əkbərlə topladı, Faiq oynadı. Emin ayaq qoydu. Rusa. Piroti. Emi. Orxa. Region komandasının kapitanı Nurlan sağını atıb solundan keçir rəqibini. Daha sonra qapçı uzaqlaşır orada. Riske getmədi. Nurlan aldatıcı hərəkətlər. Təkrar bir zərbə. Nurlan hər şey etdi. Vüqar isə tamamladı. Artıq öndədir. Region komandası yenidir. Hesab 2-1 oldu. Sparta B komandası 1. Region komandası 2. Orada oyuncu dəyişikliyi. Deyildə dəyişikliklər baş tutdu. Sparta B komandasının da söhb etməmsə etin tamamı dəyişdi. Yəni oyuncular görürəm meydanda. Məhz Kemal Əhsənov meydandadır. Riyad meydandadır. Daha sonra Anar Əliyev meydana daxil olub. Rüfət meydana daxil olub. Və bir də topla. Oynayan oyuncu xəyal meydanda da. Görək onlar komandasına nə təsiri bağışlayacaqlar. Riyad. Riyadın zərbəsi toxunuş var idi. Günsün zərbə. Riyad. Haydi pozuntusu. 3 qollar 3-0. Seyon qaydanı pozulmuş Riyada qarşı. Cərmə zərbəsi olacaq. Riyad, Riyad tuş gəlir zərbə. Emin Nurla.
Russia. Lan, Ceyhun istiqamətində Ceyhun çatdı topa. Üçüncü zərbə. Ya gol geldi Ceyhun, çok yaxşı çevirdi topu qapıya. Qarnı tərməsində Ceyhun fərqi 2-yə yüksəldi. Hesab 3-1 oldu region komandası 1. Sparta B komandası. 1 Bir daha da görək, region komandası 3-1 hesabı ilə öndədir Sparta. E komandası qarşısında. Ceyo, götürməyim. Kapitan Orxa. Açıda qaldı top. Riyad. Orada bir ilə timeout, timeout götürmək tərəf. Sparta Bey komandası olur. Bizdədir. Başlayın. Paz da vas krılsa. Nurla. Nurla. Aldaz hərəkətdən Nurlan keçir rəqiblərini, ötürmək isəyə alınmadı. Eksizman şansı ola bilər. Riyad. Səs bu. Get yanına, get 14, get sonra. Arxa boş. Nəcəyə? Double 2. Top 2-8, zom şansa Nurla. Ceyhun. Ceyhun, ötürmə, keçməti. Çıxıb, 20 çıxıb, atar oyuncunu. Ver, keç sağına. Üfək. Lan Ceyhun. Kapı karşısına başla zərbə Vüqardan. Riya. Rüfət. Zamanı
Xeya. Feroz. Emin oynadı. Faik. Birodi. Aslan. Kadimində qaldı top. Burada 2 dəşilib. İran başlıq topu region komandası da Bəruz həm də İliqarı görürəm. Yine ora meydanda. Fazil, Laban ötürməsi Riyad. Riyad. İlgar, bir ödür aya koydu. İlgar, Faik uzaklaştırdı. Peros. Fazil araya girdi, Fazil. Çalabileceğim, topa bir kadar suretli bir top. Emin Nurla. Yaxşı çəndi Nurla. Aldadıcı hərəkətlər. Ötürmə. Nurla hər şey etdi. Komanda yolaşı üçün. İlqar isə tamamladı. Tərif üçə yüksəldi bu qolla. Hesab 4-1 olur. Jön komandası 4. Spartabek komandası 1. Daha bir dəyişiklik Nur meydana daxil olub. Topla 2 təması. Riyad. Feroti. Zeyb. Ya. Saxladı. Peros. Şəli qazandırdı topa. İlqar qapı qarşısına, qapısında qaldı top. Fazil. Fazil aldadıcı hərəkətlər və Roz Zemin. Üçüncü zərbə. Hakim birincini bitirdi, bir neçə dəqiqəlik fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. Kimsə başlayır, oyun qaldığı yerdən davam edir. Rəzis artırım ki, hesab 4-1-də region komandası 4-1 hesabı ilə öndədir. Sparta B komandası qarşısında. Görək, kimsədə nələr baş verəcək, geridən üçün gələcək, fərqimi artacaq. Zeyon Beros. Firudi. Edman araya girdi. İkincisi de yok idi meydanda. İkincisi de. Firudi. Yapma, yapma, yapma.
İqar. Umar. İsmail. İsmail. Yaxşı. Cərmə zərbəsi olacaq ayda, bozuntusu var idi. Faik Firudi. Cənabdır Edman araya girdi. Elor. Ceyon. Elor. Onun cəmin düşüncəsi. Kömül Ezan obaya koydu. Osman Ceyhan. Açı boştu. Bay. Ты неправильно здесь. Ты как это говно, блядь, из жопы вылетал спадать. Чечеля. Ай, Фердоси! İlmar. İlmar yaxşı aldatdı rəqibini ötürmə. Yaxşı. Faik. Ceyon. Çel aldı efekti. Faik. Kesmesin. Çamur yerine kaldı. Kayda bozuntusu. Oy oy oy. Beşen gibi. Misha, kapçı dəyişdi. Bayq. Çıxın, nə çıxın kraylara da pas versin. Şalar. Kamal, Firudin. Bayq. Gəlin. İqravoy da, bildin də. Mən də. 2, 3, 4. Barveti de sağ ol. Oynayın, oynayın. Çox, çox. Təs gelsin formasını. Verin forma. Kendisine gel prosta fısır. Шамарни, а я вам помогаю защитить. Как поймаю сразу? Риад. Ой, зар, вообще. Что я хочу зар, венер, вообще. Тиреся, ведь мы тут уже не выйдем на тарифе. Эй, а не рискуй так, не надо. Не, я расширяю. Я тоже хочу сыграть. Я отвази. Ceyha. Riyad. Ceyha'nın məzildən ötürməsində yaxşı ölçək verdi. Bir qədər azaldı.
pušam igrati te zemlje. Sastaviti zemlje. A on! Ne zdje da možete odigrati. I što dva galera? Hesap 4-2 oldu. Ulan kapı karşına Ceyhun. Gol geldi. Gel uzaklaştırmak Sevgen. Kapkalıdan keçi. Hesap 5-2 oldu. Rica komandası 5. Sparta B komandası 2. Ortaya atsın, daha ortaya atsın versin. Zerbe. Riyak. Kendi rakibini orta meydandan çıkarır. Hazır. Azil, Rıfet. Yemin Ceyho. Nurla, götürme Yemin. Nurla. Nur, Rüfet. Nurla yeniden topu komandasına kazandırdı. Nurla. Haroşluyum. Yada koydu Künsen zerbe. Ali. Edvez Zakrayke Şamarduşa. Orta orta. Я. Верни ему, верни, верни. Эй, на стадионе не кури. Риад Гувет и Жерба Джалал. Душан Габана, да. Душан Габана. Rıfet. Rıfet kader Rıfet. Tak Rıfet kader. Fazil. Bazı hareketler Fazil kayda bozun şu. Siz de bunu ötürmesi Heya. Anar. Vatani. Vatani gratis. Serbe kapıya Faik. Yemin karşı o kadar Rüfet. Tirsibe. Tirsibe lan. Riyad. Nurla. Geri
Ну зачем? Зачем остановился? До конца. Назар. Нурла. Nurla, ne ötürme Azer. Başını kırma, geçmedi. Aşağı, aşağı, dal, dal, aşağı, dal. Aro, gidi, gidi, pomaga. Ben yedim, sonun da. Ceo. Nurlan. Faik, Riyad'la oynadı. Anar. Faik Riyad. Riyad yaxşı keçdi rəqibinə. Riyad aldadıcı hərəkətlər ötürmə. Fazil. Sərbə keçmədi. Nurla İranlar buyduradı. Nofel ötürmə. Qar tamamladı. Fərq bir qədər də artdı. Sağ, 6-2 də artı. Ceo, Nurla. Nurlan ötürmə uzaqlaşdırdı sonlara Nurla bir zərbə çəkdi biriyə tuş gəldi Nofel Günsən zərbə alacaq son tanış Cidan uzaqlaşdırdı. Tabir Künsün zərbə. Misha, time out verərsən də. Şula zərbə Faiqdə qaldı top. Faiq. Orxan qarşıladı. Orada bir dəqiqəli time out, time out qədən atıraq. Sparta B komandası olur. Qarmat bitti, oyun qaldığı yerdən davam edir. Artıq qarşılaşma da bitməyə az qalıb. Şu an devam atın. Ya video dribbling.
Что за пасы? Мяч прошел в считанный километр. Zərbən oradan Nur Əliyə qaz verilir. Qafanın üstünə meydanı tərk etdi. Firudi. Bəroz uzun bir ötürmə. Qaltıya bax, qaltıya bax həmin adam. Ay şey, ay tanrım. Ali. Bəroz. Fayq rəqibinin önünə. Niyə ehtiyac yoxdur? Oyunçu girməli ora. Orxa. Gözə Ceyhan topladı. Ceyhan yaxşı keçir rəqibinə. Ceyhan. Ötürmə. Yubar. Fayqda qaldı top. Özür elədi Faiq. Ayağından açıq. Ölmədə Faiq! Qapıya doğru Nurla. Nurlan fərqləndi. Fərq bir qədər də artdı, 5-ə yüksəldi. Orxa. Yerdə qaldı qayda pozuncusu. Bəroz Nurlan. Küçüzlətdi topu. Bir oyun keçid vermədi. Xatırladım ki, region komandası 7-2 hesabı ilə öndədir. Sparta B komandası qarşısında. Firudi. Top sənə gəldi, tək vur. Tək vur. Hayç elə. Hə! Qara bax, qoyram, sənsən. Nurlan ötürmə Vüqar qapı qarşısına Firudin. Yes! Ceyhan! Tireye toş geldi. Orxan aldı adıca hareketler. Bir bir köşe rəqibini Vüqar. Yaşay yaptı. O yibana. Firdosi! Get qabağa ürəyim. Get qabağa. Firutti. Lan, Firutti sen qalq mı qalqı geçsin? Sen qabağda oynayacaksın. Ceo. Oy bля, halka aldım. Ceo. Bir hərəkət. Pas göstərdi. Hayır ya. Belə idi. Aydın. Ya topaydı. Bak
Onda, onda kendisi o vurulama. Zerb değildi. Kaptan zerbe Faik. Bir ödem oynadı. Faik, kayıfta sen de iyisin. Barba, barba! Ceka! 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 Ali vurulada Ceyhan. İşteye kal, gel. Bir ödü. Oy oy oy. Ceka! Oradan çıkın! Oradan çıkın! Şof şof kanalına. Nurlan. Igor Fahir. Nurla. Просто бегать. Игорь на большой рефехте. Nurla. Geçti. Nurla ne kaldı tabi. Türme Orkan. Kapitan. A top bir yandadı. Yürütün Özüm. Firudi Rüfet. Orkan araya girdi, kapitan. Helalsin, helalsin, bak bu zaten. Rüfet. Ceyhan uzun mesafe. Çöl dedi, çöl dedi. Bak düz kattın, süper. Dokunuşu etmişti. Bütün istikamette olduğunu gördü Ceyhan. Çok yakışı zərbe indirdi ama bak geçit vermedi. Arka. Behruzlu oynadı. Firuti. Hakim karşılaşmanı bitirdi. Region komandası 7-2 hesabı ile Spartak komandasına galip gelir. Her iki komandaya növbəti oyunlarda uğurlar arzu edirik. Sağ olun, salamat qalın.